Qafqaz 2020 hərbi təlimlərində 9 xarici ölkənin hərbi kontingenti iştirak edəcək. Arxas xəbər verir ki, bunu Rusiyanın müdafiə naziri Sergey Şoygu deyib. Onun sözlərinə görə, sentyabrın 21-də start götürüləcək hərbi təlimlərə daha 9 xarici ölkə müşahidəçi göndərəcək. Şoygu, Qafqaz 2020 komanda qərargah təlimlərinin sentyabrın 21-26-da keçiriləcəyini açıqlayıb. Təlimlərdə 9 xarici ölkənin hərbi kontingentinin iştirakı planlaşdırılır. Daha 9 ölkə isə Rusiyaya hərbi müşahidəçilər göndərəcək. Qeyd edək ki, Azərbaycan Qafqaz 2020 hərbi təlimlərində iştirak etməyəcək. Azərbaycan Müdafiə Nazirliyi təlimlərə müşahidəçi göndərəcəyini açıqlayıb.